نوارد گسر علاوگم نمایل تاجم فقط حسینه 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 محتاج حسینه دیلا اقدر اروز در روحم چه گاه حس دورم من ده مرد معراجم انال حسین دیرم کافر olmuşam یارا جلون چکم منی داره چی من ده حلاجم O tifli medrese ki zikredir Hüseyin'in adın, canım o puldaşa kurban, odur büyük havcan. Evimde xeyme kurup üstüne Hüseyin yazıram. Dolanıram başına, söylürem ki el havcan. Hüseyin'in ol kuru etşan yanan dodaklarına, ölünce ağlamasam Yusuf oğlu hacca olacağım. Hüseyin'e secdeni reddetse ağl, boşla məni. 35 ildir ki ağlın səfindən ixracam. Hüseyin deyip görürəm Zülcəlavlı qəlbimdə. Göründü camidə mən qeybə nazirəm, ya cəm. Verin behişti mənə ta dərim şükufələrin, Hüseyinçilər ayağında sərim şükufələrin. Eyvallah, xoşa qalın.